Nərmin Aşurzadə ilə idarə etmənin əsasları efirdədir. Salam, hər vaxtınız xeyir olsun, amma tək deyiləm, bugün də sayımız xeyli çoxdur və biz bugün gəlmişik ki, həm yüksəliş müsabiqəsi haqqında danışaq, həm müsabiqədə qalib olmaq üçün, həm də yaxşı idarəçi olmaq üçün adamda hansı 8 bacarıq səriştə olmalıdırsa, məhz bu haqda danışaq. Müzakirəmizə hər kəs qoşula bilər, telefon nömrəmiz açıqdır 012-404-1122, həmçinin WhatsApp nömrəmiz də var ki, ora yazıb öz suallarınızı göndərəsiz. WhatsApp nömrəmiz 070-412-90-94. Əvvəldə də qeyd etdiyim kimi qonaqlarım var. Belə ki, 3-cü yüksəliş müsabiqəsinin qalibləri Səkinə Vəliyeva və Faiq Hüseynov studiyamızda qonaqdır. Necəsiz? Çox sağ olun, yaxşıq, minnətdarıq. Özünüzü rahat hiss edirsiniz radioda? Bəli, bəli. Əla. Onda gəlin, başlayaq. Ondan başlayaq ki, ümumiyyətlə, bu 8 səriştə hansıdır? 8 bacarıq deyirik. Onlar hansılardır? 8 səriştə əslində, bəlkə müasir idarə etmənin elə əsas səriştələridir. Hansı ki, yüksəlişçilərə bu çox daha yaxın və doğmadır. Ki, yarışmanın da yoxladığı bu səriştələrdir. Bunlar liderlik, komandada işləmək bacarığı, strateji düşünmə, nəticə yönümlülük, dəyişikliyin idarə olunması, effektivliyin idarə olunması, kommunikasiya, bilin yadınıza salın, komanda işi və komanda işi. Aydın, hər bir haqqında ətraflı danışacaq, amma gəlin onu əvvəlcə dəqiqləşdirək ki, Səkinə xan, bütün bu bacarıqları sonradan yiyələnmək olar, yoxsa adamın qabında olmalı idi? Təbii ki, müəyyən bacarıqlar var ki, onları erkən yaşda artıq hiss olunur ki, bu bacarıqlar var və ya yoxdur. Amma bir çox bacarığı sonradan inkişaf etmək mümkündür. Ən çətini, mən deyərdim, kommunikasiya bacarıqlarıdır. Lakin biz keçmişə nəzərə salsaq, Yunanistan, qədim Yunanistan dövründə belə kommunikasiya bacarığı olmayan Aristotel bu bacarığın inkişaf etdirilməsi istiqamətində müxtəlif texnikalar fikirləşib və bunun sayəsində öz kommunikasiya bacarıqlarını inkişaf elətdirib. Ümumiyyətlə, insanlarda iki xarakter, tip, prototip mövcuddur. Introvert, ekstravert. Ekstravertlər kommunikasiya təbii ki, daha açıqdılar. Introvertlər biraz kommunikasiya məsələlərində çətinlik çəkirlər. Yenə də introvertləri biz çox görürük lider pozisiyalarda. Bu da o deməkdir ki, onlar mövcud olmayan kommunikasiya bacarıqlarına sonradan yiyələnə biliblər. Amma lider olmaq üçün mütləq bu bacarıq adamda olmalıdır. Təbii ki, lider olmaq üçün sən ən azından öz komandandan kommunikasiyada olmalısan, daimi danışıqlar aparmalısan ki, nəticə əldə eləyəsən. Kommunikasiya olmayan yerdə nəticənin də olma ehtimalı çox zəifdir. Ona görə hər bir liderin kommunikasiya bacarığı mütləq qaydada olmalıdır deyə düşünürəm. İstəyirəm hər ikiniz öz tövsiyələrinizi verəsiniz, xüsusən də introvert insanlara ki, onlar danışmaqda, yeni bir ortama girəndə çətinlik çəkirlərsə ünsiyyətdə bu baxımdan nə edə bilərlər? İntrovert insanlar buradan başlamaq lazımdır ki, gözləmək lazım deyil ki, hansısa çətin bir yarışma olsun, hansısa bir xüsusi şərait olsun ki, onlar həmin bacarıqları inkişaf elətdirsinlər. Aydın məişətdə, gündəli həyatda istənilən məsələni ilk əvvəl ailəsi ilə, ən yaxın dostları ilə müzakirə eləyərək, insan baxacaq ki, fərqli bir baxış açısı görür, dünya görüşü tam fərqli insanlar fərqli fikir görünür və onunla müzakirə eləmək ona get-gedə belə deyək ki, xoş olur. Və bunu bir sevərək də özünü inkişaf elətdirə bilər. Deyərəm birinci ki, məcbur etsinlər, sonra sevərlər. Başlamaq lazımdır ki, məcbur eləyəsən ki, hətta məişətdə gündəlik istənilən bir şeydə çalışıb o kommunikasiyanı qurasan ki, o bazarıq inkişaf elətdirəsən, get-gedə bu yəqin ki, cəmiyyətdə daha çox açılışacaq. Təbii ki, bunun bir yolu da var ki, çalışıb maksimum layihələrə, müxtəlif yarışmalara və s. qoşularaq bunu get-gedə inkişaf elətdirə bilərsən. Başlayanda düşünürəm ki, gündəlik həyatdan başlamaq lazımdır. Siz özünüz idarəçisiniz və 700-ə yaxın insanı idarə edirsiniz, rəhbərlik edirsiniz onlara. Sizcə onlarla yaxşı dil tapa bilirsiniz? Düşünürəm ki, alınır. Əslində, burada 700 nəfərin hamısıyla dil tapmağa da çox vaxt ehtiyac yoxdur. Çünki burada bir təşkilati struktur var və ən yaxın bizə belə deyək də, gündəlik işlədiyimiz menecerlərimizlə, təbii ki, hər birindən ayrı-ayrı dil tapırıq. Əslində, burada da bu yüksəlişdə də yoxlanılan komanda işi çox vacibdir ki, hər bir komanda üzvünün müxtəlif background, müxtəlif sahələrdəndirlər və vacibdir ki, hərəsinin öz xarakterinə uyğun dil tapıb, ona uyğun həm tapşırığı verəsən ki, nəticə alasan, həm də komandada ümumi digər yoldaşlarla birlikdə ümumi bir nəticəyə gəlmək mümkün olsun. Hələ bu haqda ətraflı danışacaq, amma istəyirəm ki, Səkinə xanım da fikirlərini bildirsin ki, introvert insanlar yeni bir ortama girəndə, tanımadığı insanlarla düzgün ünsiyyət necə qura bilərlər?
Mən deyərdim ki, burada ekstravertlərə çox böyük iş düşür. Əslində, ekstravertlər introvertləri müəyyən dərəcədə mütləq qaydada danışdırmalıdır. Çünki biz elə yüksəlişdə gördük ki, introvertlər də təbii ki, var qaliblər arasında, qaliblər sırasında. Onların fikirləri çox maraqlıdır, çox dəqiqdir və çox önəmlidir. Eynilə, əslində, Faq bəyin dediyinə qatılıram, yüksəliş kimi müsabiqələrə müraciət eləsinlər, öz rahatlıq zonalarından çıxsınlar və müəyyən dərəcədə özlərini məcbur etsinlər ki, o kommunikasiya olsunlar. Təbii ki, iş mühitində hər şey dəyişir. Şəxs həyatlarında deyək ki, sosial həyatlarında onlar bundan istifadə etməyə bilərlər. Introvert kimi öz rahatlıq zonalarında qalsalar belə iş mühitində mütləq qaydada özlərini kommunikasiyaya belə deyək məcbur eləyə bilərlər. Bunun üçün debatlara qoşula bilərlər. Təbii ki, mənim yadımdadır ki, bizdə Yüksəlişin yarım final mərhələsində bizdə ilk debat olmuşdu ki, bu da insanların artıq bir-birini tanımasına, ümumi kommunikasiyanın inkişaf etdirilməsinə çox böyük rol oynamışdı. 5-ci gün elə debatdan sonra düzdür, çox yorulmuşduq, amma növbəti günlərdə artıq hamı aktiv şəkildə komanda işinə qoşulurdu. Deyərdim, debatlar da bir çox hallarda, hal-hazırda universitetlərdə, Azərbaycanda fəaliyyət göstərən universitetlərin debat klubları var, klublara yazıla bilərlər, aktiv şəkildə iştirak edə bilər. Təbii ki, ilkin mərhələdə bu çox çətin ola bilər, lakin sonrakı mərhələlərdə artıq bu belə deyək, bacarıqlar formalaşdıqca onlar da özlərini rahatlıq zonalarında hiss etməyə başlayacaqlar. Biz bugün həm yüksəliş müsabiqəsindən danışırıq, həm də müasir idarə etmək üçün vacib olan 8 bacarığı müzakirə edirik. Həm söhbətlərim 3-cü yüksəliş müsabiqəsinin qalibləri Səkinə Vəliyeva və Faiq Hüseynovdur. Suallarınız olsa, mövzu ilə bağlı bizim əlaqə saxlaya bilərsiniz. Telefon nömrəmiz 012 404 1122-dir. WhatsApp nömrəmiz 070 412 90 94. Davam edirik. Yüksəlişdə qalib gəlmək istəyən hər kəsə maraqlıdır ki, orada necə adamlar qalib gəlir, adam necə xarakterdə olmalıdır, nələri bilməlidir? Əslində biz qalib olduqdan sonra qaliblər belə öz aramızda görürük ki, demək olar ki, hər xarakterdə, hər sahədən insanlar var. Əslində bu çox sevindiricidir. Bir-birinizə oxşamırsınız. Oxşarlar var təbii ki. Hətta orada yüksəlişin yarışma mərhələlərində birində də var ki, yarışmacılar bir-bir arasında oxşarlıqları tapırlar. Təbii ki, mütləq ki, bir oxşar bir xətt var, amma demək olar müxtəlif hər sahədən orada qaliblər var. Qalib olmaq üçün burada belə deyim də xüsusi bir yol yoxdur və yaxud xüsusi bir düstur yoxdur ki, biz deyək ki, bu düsturu həll edən, bu yolda olan hər kəs yüksəlişin qalibi olacaq. Sadəcə düzgün və strategiya tutub maksimum təbii özün olaraq qazandığın bilik bacarıqları tətbiq edib bir yarışmada iştirak etmək lazımdır. Burada Carnegie'nin çox gözəl bir sözü var. O deyir ki, insanın bir çox fərdi tələbatları var. Bunlardan biri də özünü reallaşdırmaqdır. Buna görə yüksəliş çox əla platformadır ki, insanlar iştirak eləsin və indiyə qədər qazandıqları bilik, bacarıq, təcrübəni yoxlasın ki, reallaşdırsın bir növ və o komanda işində demək olar ki, birinci oyundan ikinci oyuna çox şey artıq dəyişir. Baxırsan ki, hansı düşən situasiyada necə qərar verməlisən, necə yarışmalısan və artıq hiss edirsən. Məsələn, bizim yarışmada da məndə olmuşdu ki, mən bir yarışda hiss edirdim ki, okey, burada növbətlərdə artıq bunu tam dəyişməliyəm. Bu yolu tutursan, yəni hər kəsin bir fərdi yolu olur. Hansısa bir davranışınızı dəyişməlisiniz, yəni yanaşmanızı? Davranışımı dəyişsən və yaxud qərar verirsən ki, okey, mən bu bacarığımı göstərməliyəm. Yəni, mən bu bacarığımı tətbiq etməliyəm. Mən qərar vermədə həm də innovativ düşüncəni ortaya qoymalıyam, həm də strateji baxmalıyam, həm də effektiv baxmalıyam. Bu kimi şeylərə baxırsan və alınır. Yəni, bu hər dediyim kimi, hər background-dan, hər sahədən olan istər introvert, ekstravert, hər cür insanlarda bu alına bilər. Səkinə xan, siz nə düşünürsünüz biz? Mən düşünürəm ki, əslində oxşar cəhətə gəldikdə mən ümumiyyətlə müşahidələrim onu göstərir ki, bütün qaliblərin rəqabət anlayışı çox güclüdür. Rəqabətlidirlər və ondan əlavə özlərində daim işləyən şəxslərdir. Yəni, qalib olmaq üçün özlərində daim işləməlisən. Mükəmməl insan yoxdur, hər şeyi bilən insan yoxdur bu faktı və hər bir şəxs nəticəsindən asılı olmayaraq, tutduğu pozisiyadan asılı olmayaraq, vəzifədən asılı olmayaraq daimi şəkildə üzərində işləməlidir. Xüsusilə bugün dünya çox dəyişir, sürətlə dəyişir. Həmin sürətə çatmaq lazımdır və uğurlu lider olmaq üçün innovasiya, texnoloji innovasiya ilə paralel şəkildə özünü inkişaf etdirməlisən. Deyərdim ki, qaliblərin bir çoxunda bu funksiya, bu bacarıq var. Ona görə, onları üzərində daim işlədiklərinə görə qaliblər siyasında yer aldılar. Orada biz 8 bacarıq deyirik. 8 bacarığın hamısı hər kəsdə yüksək deyil.
müəyyən bacarıqlar var ki, digərlərini üstəliyir və həqiqətən hər bir ixtisasdan, hər bir sahədən qalib var və hər birinin özünün üstünlüyü var. Yəni, mütləq deyil ki, hər birində həm effektivliyin idarə olunması, həm strateji düşüncə, həm komanda işi yüksək olsun. Ola bilir ki, məsələn, lideri yüksək olan şəxsdə komanda işi nisbətən aşağı faiz dərəcəsi göstərə bilir. Sizdə hansı bacarıq daha yüksək idi sizcə? Məndə kommunikasiya, strateji düşünmə, nəticə yönümlülük və liderlik qabiliyyəti maksimum idi. Hər biri anadan gəlmə vardı, yox, sonra inkişaf elətdirdiniz? Deyərdim ki, məsələn, kommunikasiyanı qeyd edə bilərəm. Mən təxminən 7-ci sinifdə ilk dəfə radioda qonaq olmuşam. Olimpiada mövzusunda, riyaziyyat olimpiadasından sonra çıxış etmişəm. Təbii ki, orada danışan Səkinə Vəliyeva ilə, bugün burada danışan Səkinə Vəliyeva eyni deyil. Mən kommunikasiya qabiliyyətlərimi çox düşünürəm ki, artırmışam. Ümumilikdə inkişaf etdirmişəm. Yəni, mütləq qaydada inkişaf etdirilmiş bacarıqlardır. Anadan olanda təbii ki, lider şəklində anadan olan insanlar var. Düşünürəm ki, onların kateqoriyasına daxil oluna bilərəm, müəllimlərimin dediyinə görə. Lakin istər-istəməz bu müddətdə, bu təhsil müddətində, universitet iş mühitində mənim artıq həm lideri, həm kommunikasiya, həm də strateji düşünmə bacarıqlarım müəyyən dərəcədə dəyişdirilib, artıq belə deyək, almazı yontub, düzəldib, brilliant halına gətirə bilmişik. Siz nə düşünürsünüz, Bəs Faiq bəy? Sizcə sizin hansı bacarığınız daha yüksəkdir ki, siz qalib gələ bildiniz? Bunun bir əslində çox əladır ki, ölçü meyarı da var. Biz çox detallı, belə deyək ki, yarışmalardan sonra, hər mərhələdən sonra detallı bir feedback alırıq ki, biz hansı bacarığımızı necə nümayiş etdirə bilmişik. Məndə də ən yüksək liderlik, strateji düşünmə, dəyişikliyin idarə olması və effektivliyin idarə olması idi. Burada belə bir məsələ var ki, demək olar ki, bütün orada yarışmacılarda, hətta yarım finalçılarda da biz oyunda görürük ki, o bacarıqlar demək olar çox, hətta tanıdıqlarımız da var, ki, adamlar da var, amma qalib olmaq üçün vacibdir ki, onu düzgün istifadə edə biləsən. Konfutsi fəlsəfəsində belə bir şey var, deyir, qazandığın biliyin mahiyyəti onun istifadə edilməsindədir. Yəni, biz çox şey bilə bilərik, hətta biz texniki bilikləri çox gözəl olan bir komanda yoldaşımız da var idi ki, biz final mərhələsində texniki bir case-də həmin adamdan demək olar ki, bir belə deyək, əsaslı bir dəyər görə bilmədik komandanın nəticəsində. Və həmin adam düzdür, qalib olmadı, amma hətta bir ekspert yox, yarışmacı olaraq da biz görürdük ki, 3 nəfər, 4 nəfər o adamdan gözləyirdik, əvvəlcədən danışırdıq, background-ını bilirdik. Ondan bir dəyərli bir təklif gəlmədi, bir fikir gəlmədi, amma həmin məsələyə qayıdırıq ki, bunu düzgün istifadə etmək çox önəmlidir. Doğrudan siz dedik adam düşünür ki, bu da bir bacarıqdır ki, sən bilirsən, amma məlumatı necə və harda istifadə edəsən, onu bilmirsən. Bəli, çox düzgün. Əslində bu orada dediyimiz liderliyin də funksiyalarından biridir. Yəni əsl lider düzgün zamanda düzgün informasiyanı, düzgün məlumatı necə emal edib, necə istifadə etməyi bacarmalıdır. Günümüzdə Səkinə xanım dedi ki, bu çox vacibdir. Çünki artıq idarə etmə modeli dəyişib, hər şey dəyişib və gündəlik işimizdə də biz baxırıq ki, eyni informasiya, alınan informasiyaya görə 10 il əvvəl qərar qəbul edilirdi başqa cür. O qərar, nə bilim, bir aydan sonra gedib kiməsə çatırdı. Artıq çox sürətlidir, hər şey çox dəyişkəndir və sən günlük reallığa, situasiyaya uyğun qərar verməlisən. Faiq bəy və Səkinə xanım, sizcə doğrudan da mı idarə etmə modeli dəyişib? Yoxsa sadəcə böyük holdinglər, böyük şirkətlərdə bu belədir, digərlərində isə yenə də üzdə nəzəri məsələlər ola bilər, görüntülü ola bilər ki, biz yeni, modern idarə etmədə, amma yenə də hər şey əvvəlki kimidir, belə ola bilər. Əslində bir məqam var ki, mən düşünürəm ki, idarə etmə sahələr üzrə, region üzrə dəyişir. Bugün deyək ki, Qafqaz regionunda olan idarə etmə üsulu Amerikada olan idarə etmə üsulundan fərqlənir, təbii ki. Çünki birincisi sosial mühit fərqlidir, ikincisi tarix fərqlidir və deyərdim ki, eyni ilə dövlət və özəl sektorda olan idarə etmə üsulları da fərqlidir. Çünki nəticə, almaq istədiyimiz nəticələr fərqlidir. İdarə etmə üsulu modeli də nəticəyə uyğun dəyişdirilir. Faiq bəy, mən bilirəm ki, özəl sektordadır. Onun tamamilə fikirləri mənimkindən fərqli ola bilər. Çünki onun almaq istədiyi nəticələr mənimkindən fərqlidir müəyyən dərəcədə. Sizin özünüz radioda nəticə yönümlü işləyirsiniz və sizin nəticələriniz, istəkləriniz təbii ki, bizimkindən də fərqli olacaqdır. Ona görə idarə etmə üsulu da istədiyimiz nəticəyə uyğun biz modeli qoyuruq və o nəticəyə uyğun da hərəkət edirik. Eyni ilə effektivliyin idarə olunması. Məsələn, inanıram ki, özəl sektorda Faiq bəyin rastlaşdığı risklər tamamilə
fərqli istiqamətlərdədir. Dövlət sektorunda yenə də eyni ilə fərqli strateji mövqeylər var, fərqli istiqamətlər var. Ərazidən, mühitdən, regiondan asılı olaraq modellər dəyişir və bu çox təbii haldır, prosesdir. Faiq Bey, nə səlav etmək? Mən də düşünürəm ki, həqiqətən idarəetmə modelləri dəyişib və bu mənə görə təbii və normaldır. Çünki dediyimiz kimi, dəyişən zaman çərçivəsində 10 il əvvəl idarəetmədən gözlənilən də başqa idi və idarə olunanlar tam başqa idi. İndi güncəl insan kənd şəhər fərqi demək olar ki, qalmayıb ki, insanlar kifayət qədər informasiyalardan xəbərdardırlar. Demək olar, onlar da başlayıb artıq bu bütün texnoloji yeniliklərdən istifadə edərək hər tərəfli informasiya malik olmağa və buna görə idarəetmə modeli mütləq şəkildə dəyişməlidir. Yəni, dəyişməlidir deyəndə, məsələn, işçinin üstündə qışqırmaq olmaz, yoxsa başqa nə olmaz? Baxın, keçən dəfə bir maraqlı bir məlumat gördüm. O, məktəb vaxtı bizi döyən müəllimlər indi döysəydi, nələr baş verərdi, belə bir məsələ vardı. Yəni, həqiqətən elə idi ki, məsələn, biz bir nəsil belə deyək də, fərqli müəllimlərin məktəbdə təlim və tərbiyəsi tamamilə fərqlənir. Özünüz də görürsünüz, indi müəllim bilir ki, uşağı döydüyü zaman artıq sabah TikTokda paylaşılacaq. Buna, yəni, bu təbiidir, bu günümüzün reallığıdır. Çünki əvvəlki valideyn övladı döyüldüyünü eşidəndə heç bir tükürpətmirdi və bu çox normal idi. Sən özünü nəyisə səhv aparmısan ki, döyülmüsən və yaxud kimsə sənə nəsə eləyib, bunu belə fikirləşirdi. İndi isə elə deyil. İndi valideynlərin də davranışı tam. Yəni, bu yenə də istər valideyn, uşaq, məktəbdə müəllim münasibəti, istər özəl dövlət sektorunda fərqi yoxdur. İdarəetmədə dediyim kimi ondan tələb artıq fərqlidir, gözlənti artıq fərqlidir. Yəni bir idarəçini təyin olunduğu yerdə ondan gözlənti fərqlidirsə, avtomatik onun idarəetmə modeli də dəyişməlidir və günlük reallığa uyğun olmalıdır. Həm öz sahənizdə, yəni çalışdığınız şirkətlərdə, həm də elə yüksəliş müsabiqəsinin özündə yaxşı nəticə əldə etmək üçün komanda ilə düzgün işləyirdi. Bu necə, hansı formada qurulur? Bunun bir düsturu varmı? Düstur deyərdim ki, hər bir şəxs üçün fərqlidir. Hər prinsipcə ümumi düsturdan danışmaq olar ki, komandanın hər bir üzvünü dinləmək bu çox önəmlidir. Çünki komandanın hər bir üzvünün mütləq qaydada bir fikri var və bütün fikirlərə qulaq asmaq önəmlidir. Çünki sonda nəticəyə gələndə komanda üzvləri də bundan razı olmalıdır və tam əmin olmalıdır ki, biz doğru nəticəyə gedirik ya yox. Təbii ki, məsələn, bizim final mərhələsində mənim çox dəqiq yadımdadır ki, komandanın bir üzvünün tamamilə fərqli bir ideyası var idi. Biz getdiyimiz istiqamətdən fərqli istiqamətə yönləndirmək istəyirdi. Biz ona qulaq asdıq, səbəbləri öyrəndik ki, onun səbəbləri nədir, əsaslandıra bilirmi və əsaslandırdığına görə biz artıq mövqeyimizi dəyişdik və fərqli istiqamətə, inkişaf istiqamətinə getdik. Biz qulaq asmasaydıq, təbii ki, nəticədə əldə etməzdi və sonda əslində ən yaxşı nəticəni əldə edən komandalardan birinə çevrildi. Komanda daxili kommunikasiya dediyim kimi önəmlidir və sonda təbii ki, uğurların qeyd olunması lazımdır. Həmin o fikir verən şəxslər, komandada işləyən şəxslərin nəticələrinə görə onlara təşəkkür etmək çox önəmlidir. Və komandada hamı özünü rahat hiss etməlidir. Hansısa komanda özü bir səhvə yol verdiyi təqdirdə o rahatlıqla o səhvini qeyd etməlidir və digər yoldaşlardan dəstək almağa çəkinməməlidir. Yəni, rahatlıqla səhvlərini də qeyd etməlidir, rahatlıqla dəstək almalıdır ki, komanda tam şəkildə formalaşsın və tam şəkildə fəaliyyət göstərə bilsin. Bu məsələ ilə bağlı iki əlavə fikir səsləndirəcəm. Bunlardan biri, komandada hamı ilə necə işləmək lazımdır? Baxın, 5 il, 10 il əvvəl heç kim empatiya deyə bir şey eşitməmişdi. Bugün, belə deyək ki, trenddə olan bir sözdür. Çünki həqiqətən komandada işləyəndə o istər rəhbər olaraq, istər komanda üzvü olaraq bu empatiya qurmağı bacarmalısan və hər bir komanda üzvünü Səkinə xanım da dediyi kimi dinləməyi bacarmalısan ki, onun gözləntisini bilib ona uyğun nəticəyə gələ biləsən. İkinci məsələ, baxın, bu bayaq danışdığımız idarəetmə modeli fərqində də özünü göstərir. Kommersiya şirkətlərində 10 il əvvəl yeganə məqsəd maksimum mənfəət əldə etmək idi. Bugün çox böyük, çox yaxşı da ki, trenddədir, sosial məsuliyyət. Bu həm də 8 səriştədən də biridir. Bu belə bir şeydir ki, baxın, trenddədir sosial məsuliyyət. Mən ki istəyirəm. Mən deyim ki, trenddədir. Məsələn, mən öz idarə etdiyimiz şirkətimizdə istənilən qərarlarda mənfəətlə bərabər həm də sosial məsuliyyəti nəzərə alırıq və bəzən hətta deyim ki, inanın ki, üstə keçir. Çünki bəzi qərarlar var ki, o qərarı yalnız mənfəət əldə etmək üçün vermirsən. Çünki şirkətin fəaliyyətin heç kim bir günlük düşünmür. Bu, uzun müddətli və dayanıqlı fəaliyyət göstərməsi üçün biz, məsələn, fəaliyyət göstərdiyimiz Bakıda yox, əsas fəaliyyət rayondadır. Baxın, bu rayonda
hamı bizim şirkəti ona görə çox yaxşı şirkət kimi tanıyır ki, bu şirkətin fəaliyyətində bu sosial məsuliyyət həmişə yüksəkdə saxlanıb və biz çox yaxşı başa düşürük ki, orayan əhalisinin böyük əksəriyyətini belə deyək də gündəlik işinə təmin edən şirkət biz olduğumuza görə biz bu məsuliyyəti dərk edirik və biz o rayonda əhali arasında elə bir reputasiya dayaq ki, bu istər il boyu davam edən sosial CSR tədbirlər dediyimiz, sosial məsuliyyət tədbirlərimiz, kampaniyalarımız, istər bu günümüzün belə deyək də, bütün qazi və şəhidlərə onların, bir daha şəhidlərimiz Allah rəhmət eləsin, onların ailələrinə göstərdiyimiz, bu təbii ki borcumuzdur, amma bu da həm də o demək deyək ki, bütün kommersiya şirkətləri də bunu eləyir. Biz bunu həm eləyirik, həm də belə deyək ki, bu çox yaxşı da günün tələbidir, yəni 10 il əvvəl bu yox idi. Sosial məsuliyyət yalnız böyük şirkətlər üçündür. Mən deyərdim, yox, əslində bugün kommersiya şirkətləri aktiv şəkildə əlavə dəyər qatırlar Azərbaycana, ölkəmizə. Eyni zamanda beynəlxalq qurumlar sosial məsuliyyətdən çox istifadə edirlər və ümumiyyətlə bu həqiqətən trenddədir. Mən stat gətirə bilərəm ki, Beynəlxalq Olimpiya Komitəsinin əsas inkişaf istiqamətlərindən ikisi gender bərabərliyi və ətraf mühitin qorunması məsələləridir ki, bütün dünyada bunu biz görürük, artıq nəticələri də var və BMT-nin dayanıqlı inkişaf məqsədlərində də konkret şəkildə bu əks olunub. Gender bərabərliyi, ətraf mühitin qorunması məsələləri, problemli şəxslərin, autist uşaqların və digər belə deyək, xüsusi sosial təbəqənin rahatlıqla bütün belə deyək, sosial layihələrdə iştirakı, təhsildə iştirakı, fərd kimi bütün rahatlıqlardan istifadəsi faktorudur. Təbii ki, biz bugün görürük ki, bizim qazilərimiz var, buna uyğun şəhərin infrastrukturunda dəyişikliklər olunur. Müxtəlif ölkələrdə artıq bu mövcud praktika var, ondan istifadə oluna bilər və BMT-nin dayanıqlı inkişaf məqsədlərindən biri də budur. Dayanıqlı şəhərlərin salınması, bütün şəhər əhalisi, bütün insanların rahatlıqla bundan istifadəsidir. Bu keçidlərdir, bu metrodur və digər nəqliyyat vasitələrdir. Əslində bu çox geniş bir mövfundur danışmaq olar. BMT-nin dayanıqlı inkişaf məqsədlərindən biz qeyd elədik. Eyni zamanda qeyd olunduğu kimi kommersiya təşkilatları aktiv şəkildə buna qoşulub, Olimpiya Komitəsi buna qoşulub, UNICEF-in özündə siz tez-tez bu tip layihələr görə bilərsiniz ki, dünyanın müxtəlif ölkələrində asılıdır oradakı mövcud problemlərdən ona uyğun həll yolunu tapılır və ona uyğun müxtəlif layihələr həyata keçirilir. Gender bərabərliyi ilə bağlı Azərbaycanda da çoxlu köklü dəyişikliklər görürük. Biz bugün yüksək vəzifələrdə, xüsusi kommersiya təşkilatlarında xanımlar mövcuddur ki, onlar yaxşı vəzifələrdədir və buna uyğun da aparıcı vəzifələrə yenə də qanadlar təyin olunur. Mən deyərdim ki, 15 il əvvəlki nəticələrlə indiki nəticələrdə həqiqətən köklü dəyişikliklər var. 15 il əvvəl əsasən məktəb direktorları qadınlar idi. Bugün artıq böyük aparıcı kommersiya təşkilatlarının rəhbərləri qadınlardır. Bu da yeni nəsil üçün daha da belə deyək, ümid verir, inandırır ki, daha böyük nəticələr əldə etmək mümkündür həm Azərbaycan qadınları üçün, həm bütün Azərbaycanlılar üçün. Biz bu yaxınlarda efirdə qadın idarəçilər daha uğurlu olur, yoxsa kişilər bu haqda bir debat etmişdik. Sizin də fikirləriniz maraqlı gəldi. Siz xüsusi fərq hiss edirsiniz qadın və kişi idarəçi arasında? Burada bir təbii fərq var, bu belə deyək də, cinsə bağlı əvvəldən gözlənilən belə deyək ki, kişilər belə köhnə düşüncədən gələn bir şey var ki, idarəçi kişi olar, rəhbər kişi olar, belə bir şey var idi. Səkinə xanım dediyi kimi bu artıq dəyişib və dəyişməkdədir. Çünki az əvvəl müzakirə edirdik, demək olar ki, sonradan qazanılan bacarıqlar əsasında olunan rəhbərlik, idarəçilik və orada müzakirə edirdik və hamımızın da fikrimiz ortaqdır ki, bu artıq realdır və mümkündür. Ona görə istənilən qadınlarda da və bu xarakter... Yox, mümkündür. Amma kim daha uğurlu? Kimdə daha yaxşı alınır? Siz debat başlatmaq. Yox, sadəcə fikirləriniz maraqlıdır. Biz statistikaya baxsaq, bugün daha çox uğurlu lider saya bilsək, kişilər saya biləcəyik. Bu çox təbiidir. Amma tendensiyaya baxsaq, görünən olur ki, qadınlar da heç də az yer tutmur. Məsələn, bizim şirkətdə olsun və yaxud tanıdığım şirkətlərdə həqiqətən rəhbər vəzifələrdə çox uğurlu hesab elədiyim qadın idarəçilər də var. Bəs qadınlar idarə edəndə sizcə nə də səhv edirlər? Ən böyük səhvləri nə olur? Səhv və düzgün qərar idarə etmədə həmiş olur. Bu qadın kişidə bilmirəm, məncə bölünmür, amma düşündüyüm olur ki, yenə də məncə təbii səbəbdən daha çox emosional qərarlar verərək səhv eləyə bilərlər. Mən tam razılaşmayacağım bu fikirlə, çünki əslində biz bugün görürük ki, qadınlar tərəfindən idarə olunan qurumlarda nəticə yönlülük daha üstündür və onlar nəticəyə daha
konkret şekilde görürler, ona uygun hareket edirlər. Bir çox istiqamətlərdə mən indi yəqin ki burada şirkət adları qeyd eləməyəcəm, amma köklü dəyişikliklər olan yerdə qadınları görmək mümkündür. Qadınlar sözün əsl mənasında köklü dəyişikliklər eləyirlər və dəyişikliklərin bir çox halda nəticələri daha uğurlu olur. Biz dünya siyasətində də bunu rahatlıqla görürük. Bu günlərin BMT-nin baş assambleyasına mən axırıncı dəfə baxanda orada bir çox qadın təmsil olunurdu və dünyada artıq biz görürük ki artıq inkişaf fərqli istiqamətlərdə gedir. Daha çox sosial məsuliyyət düşünür. Burada da kadınların rolu büyüdü ki onlar kadınlar artık işleyenden sonra sosial məsuliyyətimi belə də əsas məqsədlər siyasını əlavə ediblər və emosional qərarların verilməsinə gəldikdə bəzən qərarlar emosional olmalıdır. Olabilir. Çünki... Ama kadınların idarəçi olduğu yerdə məsələn daha çox detallı analiz var, daha çox detal var. Bəli. Və bu uğura getirən səbəblərdən biri ola bilər ki kişilərin nisbətən kadınlar detallara daha çox fikir verərək daha düzgün qərara daha tez çata bilərlər və daha yaxşı idarəçi sayıla bilərlər. Bu dediyim kimi kişi qadına bölünmədən, yəni istənilən qərar səhv də düz də bütün idarəçi verə bilər. Qadın sual odursa ki qadınlar da yaxşı rəhbər idarəçi ola bilərmi? Bəli, bilər. Yox, sual o deyildi. Mən bilirəm ola bilər. Daha yaxşıydı sual. Yəqin kimdə ki, daha uğurlu alınır? Bəli, yəqin ki, sahədə nasıl olaraq da dəyişə bilər bu məsələ. Bəli. Çünki əslində belə bir perspektiv var ki, məsələn, silahlı qüvvələrdə qadın o qədər də effektiv olmayacaq, amma Almaniyanın biz təcrübəsində görürük ki, burada nəticələr çox yaxşıdır sözün əsl mənasında. Yəni qadınlar da, kişilər də müxtəlif istiqamətlərdə özlərini doğrulda bilərlər. Mən sırf hal-hazırda idman sahəsində işləyirəm və deyə bilərəm ki, idman sahəsində çox az qadın var. Lakin olan bütün qadınların uğurları çox yüksəkdir və sözün əsl mənasında idmanın inkişafına çox böyük töhfələr verilir. Yəni əsl lider qadına və kişiyə bölünmür. Aydındır. Biz bugün həm 3-cü yüksəliş müsabiqəsinin qalibləri ilə həm söhbət yolunda orada birlikte necə üçüncü və digər yüksəliş müsabiqələrində qalib gəlmiyorlar. Bu haqda danışırıq. Həmçinin müasir idarə etmədə vacib olan bacarıqlar nədir? Bundan müzakirə aparırıq. Sizin də deyəcək sözünüz olsa mövzuyla bağlı bizimlə əlaqə saxlaya bilərsiniz. Hələ ki vaxt da var. Telefon nömrəmiz 012-404-1122-dir. WhatsApp nömrəmiz də açıqdır. WhatsApp nömrəmiz 070-412-90-94. Davam edirik. Səkinə xan, bayaq dediyiniz bir söz çox diqqətimi çəkdi ki, bizim bütün yüksəlişdə olan iştirakçıların oxşar cəhətimiz odur ki, biz çox rəqabətçiliyi sevən, rəqabət aparmağı sevən insanlarıq. Və bu yaxınlarda uğurlu hesab etdiyim insanlardan biri ilə həm söhbət olarkən, o deyirdi ki, mən uzun vaxtda rəqabətdən qorxmuşam, uzun müddət. Həmişə çəkinmişəm ki, özümü bütün yaxşı xüsusiyyətlərimi göstərərəm və kimsə məni özünə rəqib kimi görər və burada əsl mübarizə başlayar. Mən bundan qaçmışam, həmişə yayınmışam, istəməmişəm ki, məni özlərinə rəqib kimi görsünlər. Və mən baxmışam ki, doğrudan da bir çox insanlarda bu var. Özünü çox da göstərməyə, tam parıldamağa icazə vermir ki, birdən məni kimsə özünə rəqib kimi görə və mənim buna gücüm yoxdur, kimi mübarizə aparım. Adam necə rəqabətdən qorxmamalıdır? Əslində rəqabət anlayışı biraz fərqlidir. Dediyim kimi, rəqabət dedikdə bu qarşındakı şəxs uğur qazanır. Mən ondan da daha çox uğur qazanım. Mən nəzərdə tuturam. Nəinki qarşımdakı şəxs uğur qazanmasın, mən onun əvəzinə uğur qazanım. Biraz rəqabət anlayışı hər bir şəxsə görə yəqin ki, fərqlidir, amma düzgün rəqabətdə qorxmaq lazım deyil. Çünki sən özünlə rəqabət aparmalısan bir növ ilk növbədə. Özün dünənki halından, dünənki bilik bacarığınla rəqabət aparmalısan ki, mən daha da özümü inkişaf etdirim və müəyyən bir yerə gəlib çatım. Təbii ki, rəqabətdə digər şəxslərlə də rəqabət avtomatik olaraq gəlir. Qeyd etdim ki, düzgün rəqabətdə artıq bu özü də bir təkandır inkişaf üçün. Həm qarşındakı şəxs inkişaf edir, həm sən inkişaf edirsən və bu inkişaf şkalası getdikcə artır. Yəni ona görə qorxmağa heç bir ehtiyac yoxdur. Mən deyərdim ki, ilk növbədə özünüzdən əmin olmaq lazımdır ki, siz bunu bacaracaqsınız. Bəzən onu özünə demək lazımdır ki, mən bunu bacaracam. Sonra da rəqabətə hazır şəkildə inkişafa təkan vermək lazımdır. Əslində, sona yaxın Səkinə xanım da qeyd elədi. Bunun əsasında məncə özünə inandırır. Yəni, o dediyiniz məsələ var ki, uzun müddət fikirləşmişəm ki, kimsə məndən mübarizə aparar və mən bacarmaram. Baxın, burada qırılma nöqtəsi həmin o özünə inandır ki, insanda gər özünə inam olarsa, yəni bütün cəmiyyətlərin, bütün şirkət olsun, sosial cəmiyyət fərqi yoxdur, hamısının inkişafını təbii ki, rəqabət gətirir. Bunun əsasında çox vacibdir ki, özünə inam olsun ki, insan istər biliyinə, bacarığına güvənməlidir və həmsinin edə biləcəyinə inanarsa, güvənərsə, bunu daha yaxşı rəqabət apara bilər. Təbii ki, bu rəqabət üçün də sağlam mühitin olması çox vacibdir.
Yüksəlişdə də bir rəqabət var idi və sağlam rəqabət var idi. Eşitdiyim qədəri ilə gəlib bizə yarışmacılar deyirdi ki, orada gərginlik də olurdu. Nə qədər xoş bir atmosfer olsa, sən günün sonunda başlayınca nə qədər yoruldun, gərginlik var. Bütün bunlara dözmək üçün, onlarla baş edə bilmək üçün nə etmək lazımdır bəs? Həqiqətən psixoloji hazır və rahat olmaq lazımdır. Biz yarışmadan əvvəl şəxsən mən izləyirdim. Öncəki birinci və ikinci yüksəliş müsabiqəsinin qaliblərinin elə sizin verilişdə verdiyi tövsiyələr və yaxud digər fərdi verdiklər tövsiyələri dinləyirdim. Hamısı yarışma vaxtı çox rahat, yaxşı yuxunu almış, heç bir stresdə olmayan bir vəziyyətdə olmalı olduğunu deyirdi. Bu gördük ki, həqiqətən elədir. Çünki orada hər 2-3 gün ərzində hər gün 8 saat 4 müxtəlif belə deyək, çox müxtəlif keysləri, ssenariləri müzakirə edirsən, fikir çox həqiqətən dərindən analiz edirsən, məlumatlar olur, fikir bölüşürsən və ən vacibi hər bölüşdüyün fikri müdafiə edirsən, o argumenti səsləndirəndən sonra onu komandaya izah edib, belə deyə, onu keçirtməlisən və sonda qərar verəndə görürsən ki, istər-istəməz elə bir gərgin mühit yaranıb ki, çünki hər kəs yarışır, hər kəs rəqabətdədir. Təbii ki, orada bir neçə nəfər var idi ki, bu həmişə tövsiyə olunur və şəxsən mən də tövsiyə edirəm ki, bunu qətiyyən eləmək lazım deyil. Süni, bu fikri mən belə elədim, bu həqiqətən heç vaxt nəticə vermir. Təbii olaraq fikirləri səsləndirib, bir gərginlik istər-istəməz olur. Çünki zid fikirlər olur, sən məcbursan, fərqli xarakterlər var. Amma o qədər xoş təəssüratla ayrılan bir gərginlik olur ki, səhərsi günə tam fresh və təzə gələ bilirsən və səhərsi gün sonunda yenə eyni vəziyyət olur. Səkinə xanım, onda psixoloji olaraq hazır getmək lazımdır, belə başa düşürəm. Psixoloji olaraq hazır getmək lazımdır və özünüz kimi getmək lazımdır. Orada başqası olmaq lazımdır. Yəni, öz təcrübənə əsaslanmaq lazımdır, ilk növbədə səbirdə olmaq lazımdır konkret şəkildə və həmişə sizə söz gələcək. Tələsmək də lazım deyil. Qeyd etdiyim kimi, görəndə ki, hər hansı bir komanda üzvü danışmır, onu danışdırmaq lazımdır. Çünki ümumi komandanın nəticəsi bundan asılı və liderin göstəricisi də budur. Sən fikir verirsən ki, komandada kim hansı bilik və bacarıqlara bələddir, sənin axırda əldə etmək olduğun nəticə nədir və o nəticəyə necə yönlənmək düzgün şəkildə, effektiv şəkildə lazımdır. Təbii ki, biz 8 komandada olduq, həm yarım final, həm final mərhələsində və hər bir komandada müxtəlif şəxslər, müxtəlif belə deyək, sahələr var. Və siz düşünün ki, 6 lider bir araya gəlir və mübarizə aparır müəyyən dərəcədə və bu sağlam mübarizə olmalıdır sözün əsl mənasında və orada artıq sözün əsl mənasında lider seçilir ki, kim komandaya qulaq asdı, kim işi, nəticəni əldə edə bildi, kim komandanı yönləndirdi. Bunun üçün də təcrübə də önəmli faktordur. Çünki biz orada sırf öz təcrübələrimizdən istifadə elədik. Yəni, bu yarışa hazırlaşmaq qeyri-realdır, qeyri-mümkündür. Sən iş mühitində mövcud olmuş artıq praktikanı orada yerində göstərirsən, amma yenə də oturursan, komanda ilə tanış olursan və başlayırsan işləməyə. Bunun özü çətindir. Çünki sən xarakterləri bilmirsən, təbii ki, və müəyyən dərəcədə olur ki, xarakterlərin toqquşması da baş verir. Onu necə idarə edəcəyin də özü liderin bir göstəricisi formasına çevrilir. Deyərdim, təcrübə olaraq çox maraqlı idi. Həqiqətən, mən final mərhələsində çox maraqlı insanlarla tanış oldum. Faiq bəylə bir qrupda olmuşam, o yadımdadır. İş prinsipini gördükcə başa düşürsən ki, aha, kimlər qalib olacaq. Siz artıq bunu alıyordunuz. Komandada təxmini hiss etmək mümkündür, bəli. Çünki istər-istəməz seçilir həmin şəxslər və sonda görürsən ki, aha, yanılmamışam. Mən deyərdim ki, mənlə komandalı olan bir çox şəxs qaliblər siyasında idi ki, bu məni çox sevindirdi. Sözün əsl mənasına uğur qazanan komandalarda bir çox qaliblər çıxır. Yəni, orada mən deməzdim ki, rəqabət bir komanda iştirakçıları arasındadır. Mən deyərdim, orada əsas rəqabət komandalar arasındadır. Və həmin komandada, öz komandada sənin göstərdiyin, nəticəyə doğru göstərdiyin şəxsi nəticən artıq sənin uğrunun belə deyə açarıdır. Biz bugün liderlik haqqında xeyli danışdıq, amma istəyirəm ki, sonda yekunlaşdırmaq üçün hər bir liderdə olması gərəkən 3 vacib xüsusiyyət. Bunlar nələr olmalıdır? Faiq bəy, başlayaq sizdən. Bir, bayaq danışdığımız empatiya həqiqətən çox önəmlidir. Yəni, insan idarə etdiyi komandanın üzvləri empatiya hissi, o hissi almalıdır ki, ona uyğun düzgün qərar verib idarə edə bilsin. Çünki nəticə almaq üçün bu çox vacibdir. İkinci,
həqiqətən strateji düşünə bilən olmalıdır. Yəni bir lider bugünə görə yox, ümumi bütün bu belə deyək də yola görə, bir şirkət isə şirkətin gələcəyinə görə, fərdi qərardırsa öz sabahına görə bütün hər tərəfli əhatə edən bir qərar olmalıdır. Və üçüncü və deyərdim ki, ən vaciblərdən biri bu yenə də lider həqiqətən komandada mən bossam, mən rəhbərəm yox, mən də komanda üzvüyəm, mən də sizlə bir yoldaşam və biz bir məqsəd üçün çalışırıq, bunu göstərə bilən olmalıdır. Siz Seknaxam nə əlavə etmək istəyirsiniz? Əslində mən əlavə eləmək istəyirdim ki, bugün biz xalq olaraq hər gün çox gözəl xəbərlərlə oyanırıq. Və təbii ki, bu 30 illik işin göstəricisidir. Bugün bizim nəticələrimiz, Azərbaycan Respublikasının nəticələri bir günün ərzində baş verməyib. Və mən lider dedikdə Ali Başkomandanımız, Prezidentimiz Cənab İlham Əliyevi gözümün qarşısına gətirirəm. Çünki 30 il müddətində onun gördüyü işlər, uzaq görən siyasəti bugün bizi Qarabağımıza qovuşdurub və bu balaca bir iş deyil təbii ki, bu eyni ilə yeni nəslin formalaşdırılması baş verib bu 30 ildə, silahlı qüvvələrin sıfırdan qurulması baş verib, 2020-ci ildə risklərin imkanlara çevrilməsi prosesi baş verib, bütün ölkələr COVID-lə mübarizə apardığı müddətdə biz eyni ilə torpaqlarımızın bütünlüyü uğrunda mübarizə apardıq və düşünürəm ki, hər bir Azərbaycanlı gənc üçün artıq liderin kimliyi bəllidir, kim kimi olmaq istədiyimiz də bəllidir. Biz artıq 30 il sonranı düşünməliyik, sabahı yox, tamamilə razıyam. Mən bir fikir formalaşdırdıq sonuncu dəfə ilə danışanda. Bəlkə də bugün müharibə bitib, amma mübarizə davam edir. Çünki olduğumuz region bunu bizdən tələb edir. Azərbaycan 30 ildə sonra güclü olmalıdır və bu da gənclərin hesabına olmalıdır ki, biz həmişə həm ərazi bütövlüyümüzü qoruyaq, həm gəncləri qoruyaq və gələcəkdə heç bir nəsil bizim qarşılaşdığımız problemlərlə qarşılaşmamışsın. Ona görə liderin düsturu üçdür, gələcək yönümlülük, davamlı inkişaf və təbii ki, eyni ilə effektiv idarə etmə, risklərin imkanlara çevrilməsi. Çox sağ olun gəldiyinizə görə. Doğrudan da çox xoş oldu bugün sizi dinləmək. Mən sonda bir daha qeyd edim ki, bugünkü həmsöhbətlərim 3-cü yüksəliş müsabiqəsinin qalibləri Səkinə Vəliyeva və Faiq Hüseynov oldu. Onlarla birlikdə əsl lider necə olmalıdır, müasir idarə etmək üçün vacib olan bacarıqlar hansılardır, bu haqda danışırdıq.